Türk ulduzu Yıldız Tilbe'nin səhnədə iştahı açıldı. Olsa da yeseydim ne ki yani? Məşhurun geyiminə uyğun olmayan idman üslublu ayaqqabısı gülüş doğurdu. Hansı məşhurumuz Yıldızın səhnəsinə məktub göndərdi? 3 saat durmadan canlı ifalar. Dillərə düşən hit mahnılar. Səhnə ətrafını saran yüzlərlə fanat seli. Və Yıldızın o dəli sov rəqsi. Oynat, kiminlə dans ediyorsun? Çatlat. Bütün bunlar birazdan ölkənin əsas maqazin verilişi ATV Maqazin onlarla da. Hələli isə yollana Türk sənətçisinin Bakı Kongres Mərkəzindəki konsert öncəsinə. Hal-hazırda Bakı Kongres Mərkəzində Türkiyənin tanınmış ulduzu Yıldız Tilbənin konserti olacaq birazdan. 9-10 dəqiqə qalıb və tamaşaçı sayı da tam hələ zal dolmayıb. Türkiyəli məşhur səhnəyə dillərdən düşməyən delikanlı mahnısı ilə çıxdı. Səhnələrində bişən Yıldız yorulmaq bilmədi ki, bilmədi. Benim ilk Azərbaycana gelişim bu. Söyledim mi tabii? Söylemedim değil mi? Söyledim mi? Ben Azerileri çok seviyorum. Vallahi. Akrabalığım olduğu için herhalde. Çətin mahnılarını ard-arda düzüb, canlı ifaları ilə konsert tamaşaçılarına unudulmaz gecə bəxş etdi. Türk ulduzunun hələ o dəlisov rəqsini demirik. Fanatlarının sayı da nə birdi, nə də ki, iki. Hamısı axışdı səhnənin qabağında. İzləməyə gələnlər sırasında Niyamı və Kərimi də gördük. İki dosta bir gül alan Niyam və Kərim səhnəyə yaxınlaşıb, Yıldıza həm tanışlıq verdilər, həm də centlmenlik göstərib, sıra ilə Yıldızın əlindən öpdülər. Niyamla Kərimə Yıldızın əlindən öpmək nəsib oldu, Zemfira İbrahimovaya isə onunla bir səhnə bölüşmək. Şərəfinizə mən alqış istəyəcəm. Azərbaycan sayağı alqışlayaq. Çünki biz qonaqpərvərik. Bunu mənim prodüserim orada yazıb verib, Aynur, sağ olsun. Belə deyək də, məktub şəklindəki burada bir gözəl ifaçı var. O da sağ olsun, həmişəki qaydada sadəliyinə sadiq qalaraq deyərdim. Dəvət elədi, biz də ifa elədik. Konsertin ortalarına yaxın, Yıldızın könlünə kətə düşdü. Əlində mikrofon üz tutdu tamaşaçılara. Şurada bir Allah'ın kulunda kətə yoxmu şimdi? Deyəsən, kətəni yemək elə səhnədə könlündən keçdi. Hakikaten olsa da yeseydim, ne ki yani? Tamam, bekliyorum. O göy kətəsi istəyirdi. Gətirirlər, indi yolda da bu da konsert qutardı. İndi biz gedəcəyik, yəqin ki, ateldə olar. Atel aparıb verəcəyik. Bax belə, bu da Bakıya ilk gəlişi ilə səs salan Yıldız Tilbənin Bakı Kongres Mərkəzində baş tutan konsertindən özəl görüntülər.